Əlbəttə, özür istəyirəm. Elə bu seçki və miting məsələsi bununla bağlı da məsələn sizə, yəni xalq cəbhəsinə tənqidlər var ki, buyurun. Ölkədə seçki keçirilir, amma xalq cəbhəsi heç bu seçkiyə qoşulmadan dərhal boykot qərarı verir. Bəs ölkədə vəziyyəti hansı yollar dəyişdirməyə çalışır Əli Kərimli və xalq cəbhəsi? Çünki siz zorakı üsullardan tamamilə imtina eləmişsiniz və bu doğru bir yoldur. Yəni tamamilə konstitusion və qanuni müstəvidən mübarizə aparırsınız. Doğru yoldur. Amma bu seçkini verdiyi imkanlardan istifadə eləmirsiniz. Bəli, hamı bilir Azərbaycanda seçki necə keçirilir, saxtalaşdırılır filan, amma seçki təkcə seçki deyil. Seçki prosesi həm də ona imkan yaradır ki, məsələn, qanunsuzluq olanda, saxtakarlıq olanda bu səbəblə kütləvi etiraz aksiyaları təşkil olunsun. Amma xalq cəbhəsi bu imkanlardan istifadə eləmir. Elə qabaqcadan seçki tarixi elan olunan kimi deyir ki, mən bu seçkidə iştirak eləməyəcəm, boykot eləyəcəm və yeganə mübarizə yolum da budur. Yəni bu tənqidləri necə qiymətləndirir? Çox sağ olun. Mən o eşitdim orada, burada nə yaxşı belə birbaşa sual oldu. Yəni belə deyirlər də. Bəli, bəli, eşitdim. Xalq cəbhəsi ancaq elə mitinqlər yolundan dəyişikliyə nail olmağa çalışır. Başqa bir fəlsəfəsi, başqa bir yolu yoxdur. Deməli, Şahin bəy və Aliyə xanım, deməli, böyük, zəngin təcrübəsi olan jurnalistlərdir, ekspertlərdir. Onlar bizim keçmiş seçki kampaniyalarını xatırlayırlar. Bəs Azərbaycanda bu gərgin seçki rəqabətini, seçki kampaniyalarını kim aparıb? Bizdən başqa kimsə aparıb ki? Bəy, o bizə irad tutanlar. Bir dəqiqə, üzr istəyirəm. Keçmiş. Yox, indi ona da gələcək. Yox, yəni xalq cəbhəsi nəyə görə bu fikrə düşüb? Bu bir var ki, təşkilatın ideyası olsun öncədən. Var da belə təşkilatlar ki, o ümumiyyətlə seçki yolunu məqbul bilmirlər. Amma biz bütün bu kampaniyalarda iştirak eləmişik. Biz nə zaman seçkiləri boykot eləməyə başlamışıq? Mən onu xatırladım sizə. Deməli, sonuncu dəfə bizim qatıldığımız seçki olub 2010-cu il parlament seçkiləri, 2010-cu il AXCP müsavat bloku kimi qatılmışıq. Prezident seçkiləri isə 2013-cü il Milli Şura kimi qatılmışıq. Deməli, bu bizim olub axırıncı seçkilərimiz. Ondan əvvəl çox böyük rəqabət mühitli iki seçki kampaniyasında iştirak eləmişik. 2003 prezident seçkisi kampaniyası, 2005 azadlıq bloku parlament seçki kampaniyası daha əvvəlkilərin çox böyük rəqabət olduğunu düşünmür. Amma bu ikisi çox böyük rəqabət mühitində keçmişdir, hazırsız yəqin ki. Amma 2010-cu ildə biz gəldik nə ilə rastlaşdıq? Baxın. 123 namizəd irəli sürüb xalq cəbhəsi müsavat bloku. Onun 80 nəfərdən artığı, 82 düz elə bir sayıblar, 3-də 2-sini seçkiyə buraxmadılar. Demədilər ki, sən səs alarsan, almarsan. Buraxmadılar seçkiyə. Təsəvvür edirsiniz, 3-də 2-sini bu faktdır. Deməli, bizim 41 namizədimizi qeydə aldılar. Artıq bu seçkinin beli qırıldı mı? Artıq bu seçki deyil də. Əgər sənin namizədlərinin ölkə üzrə 3-də 2-sini heç yarışa buraxmadılarsa, burada necə seçkidən danışmaq olar? Və insanların hansı əhval ruhiyyəsi ola bilər orada mübarizə aparmağa? Elə deyil. Axı, bu seçki kampaniyası insanların apardığı kampaniyadır. Xüsusən müxalifət tərəfdə başqa resurs yoxdur axı. Bizim resursumuz insanların inamıdır. Bu qeyri-bərabər vəziyyətdə pul yox, maddi texniki, media resursları yox. Bu şəraitdə bizim yeganə resursumuz fədakar insanlarda olan inamdır. O inamın üstündən xətt çəkirlərsə və namizədlərin 3-də 2-sini bəri başdan qoyurlarsa qırağa, bu ağır bir zərbə bu adamlara. İndi bir təhər toparlandıq, dedik, yaxşı, bunu da yoxlayaq ki, hamı birləşsin, Milli Şura kimi vahid namizədlə gedək. 2013-cü il biz ölkədəki o zaman üçün belə deyək, üzdə olan, fəaliyyət göstərən bütün müxalifət partiyaları, vətəndaş cəmiyyəti, gənclər təşkilatları hamını birləşdirdik Milli Şurada. Vahid namizədlə seçkiyə qatıldıq. Və nə baş verdi? ATƏT gəlib seçkini müşahidə elədi. ATƏT rəy verdi ki, mən öz rəyimizdən danışmıram. ATƏT rəy verdi ki, 2013-cü ilin prezident seçkilərində seçki məntəqələrinin 58%-ində əslində, bu rəqəm aşağıdır. Çünki ATƏT-in olduğu məntəqələrin 58%-ində də ölkə miqyasında mütləq əksər məntəqələrdə səs vermənin nəticələri saxtalaşdırılıb. Bu ATƏT-in rəyidir, eləmi? Və bu negativ rəyə görə İlham Əliyev o zaman məcbur oldu bir xəlbəti inaqurasiya keçirdi. Əli bəy. Amma mən sözümü çatdırmadım axşam. Yox, mən elə bundan bağlı istəyirəm bu mövzuya gələk. Sonra da siz çox məharətlə qurultaydan keçdiniz mövzu olaraq. Mən qurultayla bağlı istəyirəm. Mən hesab eləmirəm ki, Şahin bəyin verdiyi sual az əhəmiyyətlidir. Açığı biz bu vardır. Yox, yox. Mən ona mübahisə eləmirəm. Bəli, seçki bilirsiniz. Çünki mən olmayan da. Yox, mən bayaqki başdan
Ali Bey'in beynəlxalq mövzulara keçməyini deyirəm. Oldu, sizin qurultayla bağlı istənilən sualınıza cavab verəcəm mən Ali xanım. Amma bu söhbət yarımçıq qaldı. Bəli. Bax, bu, yox, yarımçıq qalmır. Sadəcə bir şey, mən bir replika kimi demək istəyirəm ki, bunlar hamısı olub, bunlar barədə dəfələrlə yazılıb, siz çıxışlarınızda vurğuluyursunuz və yaxşı ki vurğuluyursunuz, unutmağa da qoymursunuz. Bu məsələnin bir tərəfi. Mən demirəm ki, bunlar haqqında artıq danışmaq gecdir, qətiyyən. Sadəcə olaraq, bax, dediniz ki, qeydiyyat sizin üçün önəmlidir, eləmi? Bir partiya üçün qanun çərçivəsində qalmaq sizin üçün önəmlidir. Eyni zamanda da seçki prosesində filan səbəblərə görə iştirak eləmirsiniz. Səbəbləriniz son dərəcə haqlı ola bilər. Amma əgər bu proses, bu taktika davam eləyəcəksə, siz yenə də qanun müstəvisində qalaraq siyasi prosesdən kənarda qalmağa davam eləyəcəksiniz. Əslində yeni qanunda seçkidə iştirak tələbi var. Yəsən iki dəfə baykot eləyəm. Onu çıxardılar. Onu çıxardılar, amma mən bilirəm ki, Aliyyə xanım, deməli, bu mövzu mən efirlərdə olmayanda da zaman-zaman müzakirə olunur. Bizim bir sıra özünü bizə abonent elan eləyən adamlar öz aləmlərində hesab edirlər ki, çox ağıllı argument tapıblar bizə qarşı. Bizim bu seçkidə baykot eləməyimizlə bağlı. İndi siz düz eləmişsiniz, bu sualı mənim özümdən soruşmuşsunuz. Ona görə biraz hövsəli eləyin, eşidin mənim cavabımı. Deməli, biz necə oldu ki, baykot qərarı verdik? Mən onu izah eləyirəm. Deməli, biz əvvəl bütün seçkilərdə iştirak eləyirdik. Bax, rezümesinə gəlirəm indi. Axırıncı dəfə parlament seçkisində biz iştirak elədik 2010-da və artıq saxtakarlıq o həddə çatdı ki, namizədlərimizi belə seçkiyə buraxmadılar 3-də 2-sini. Prezident seçkilərində isə hamımızın birləşib müdafiə elədiyimiz Cəmil Həsənlinin namizəd olduğu seçkidə 58% məntəqələrdə nəticələri saxtalaşdırdılar. Bunu ATƏT dedi. Sizin orada iştirakınız ATƏT o sözü dedizdirdi də. Aha, indi ona siz orada iştirak eləməsəydiniz nə olacaqdı? Deyərəm ona da. Nə oldu da? Oldu da. Bizim iştirak eləmədiyimiz seçkilərdə oldu. Ona da deyərəm. Deməli, beləliklə, seçki institutu 90-lardan ilişib qalmış, belə deyək, sayılmasa da nəticələri təsir olmasa da, amma müəyyən bir rəqabət elementi olan o seçki institutu faktiki olaraq 2010-2013 seçkilərində tamamilə əlil edildi, sıradan çıxarıldı. Bax, bunu vurğulamaq istəyirəm. Və ona görə insanların inamı sarsıldı bu prosesə. Yəni, mən axı söhbətin əvvəlində dedim ki, mən tutaq ki, indi qərar verdim ki, hansısa bir seçkiyə qatıram kiminlə? O minlərlə, on minlərlə tərəfdarda o inam yoxdursa ki, bu seçki nə isə həll eləyir, mən necə bu prosesdə o insanları aktivləşdirə bilərəm? Mən də sizə və o bizim o qiyabi abonentlərə onu izah eləmək istəyirəm ki, deməli, 2010-2013-cü ildəki o dəhşətli saxtakarlıqlar seçki institutunu məhv elədiyinə görə, biz ondan sonra 15-20-ci illərin parlament və 18-ci ilin prezident seçkilərində iştirak eləmədik və bizim iştirak eləmədiyimiz seçkilərin üçündən içinə ATƏT də gəlmədi. Görün, ha, ATƏT kimi institut belə. Bu hakimiyyətə nəyə mani oldu? Deyərəm indi nəyə mani oldu. Deməli, nəticəsi nə oldu? Güya 58% saxtakarlıq oldu deyəndə nə mani olmuşdu ki? Bunlar prinsipdə davam eləyir. Amma bu çıxdı ortalığa ki. Fakt konstatasiya oldu. Axırıncı dəfə, 2018-ci ildə İlham Əliyev alternativsiz, yəni o saxta alternativlərlə keçirdiyi seçkilərdən sonra verdiyi ATƏT-in rəy yadınızda olmamış olmaz, rəqabət mühiti olmadan keçirildi seçki. Bu, əslində, seçkilərlə bağlı verilən ən ağır negativ rəydir. Baxın, məsələn, seçkilərdə inzibati resurslar irad tutula bilər, tutaq ki, ədalətli yarışmanın olmadığı irad tutula bilər, amma əgər heç olmasa bülletinlər sayılıbsa, rəqabət olubsa, o böyük bir prosesdir. Amma burada dedilər ki, proses olmuyor. Bu, əslində, beynəlxalq standartlara görə, bəs biz indi gəlmişik, düşmüşük, bundan əvvəlki proqramda danışırdıq, bizi müxtəlif institutlar Yəmənlə müqayisə eləyir, Eritreya ilə müqayisə eləyir, Myanmarla müqayisə eləyir, necə gəlib düşmüşük? Baykotun sayəsində. Həmin o proseslərdə alternativsizlik və rəqabətsizlik mühiti, onu biz yaratmamışıq, onu İlham Əliyev yaradıb, sadəcə biz də ona, belə deyək də, maska taxmaq istəməmişik. Biz istəmişik ki, o fakt çılpaqlığı ilə bütün dünyada görünsün. Hökumət bizdən istəyirdi ki, bir elementar sual var da, Ali xanım. Bir düşünün, əgər bu müxalifətə lazımsa seçkidə iştirak, bu saxta seçkilərdə, hökumət bizim niyə yaxamızdan yapışıb, hətta bizi ləğv eləmək istəyirdilər ki, tez olun seçkidə iştirak eləyin, iki dəfə iştirak eləməyəni ləğv eləyəcək. Hə? Kimə lazımdır bu? Əgər bu mənə lazımdırsa, sənə xoş olmalıdır bu. Sən niyə məndən tələb edirsən ki, seçkidə iştirak eləməsən, səni ləğv eləyəcəm?
Onlara lazımdır ki, biz onların o saxta seçkilərində. Amma həmişə belə olacaq mı? Xeyr. Bəs nə zaman dəyişə bilər bu? Bir neçə faktorla dəyişə bilər. Mən əminəm ki, bu sizin için de, tamaşaçılar için de maraqlıdır. Çünki mən imkan versiydim, bu sualı soruşacağınız yəqin ki. Deməli, özüm cavab verim. Deməli... Siz ikinci dəfə faktı konsultasiya edirsiniz ki, imkan vermirsiniz sual verməyə. Sizin könlünüz xoş olsun. Əlbəy özü də gəncliyində jurnalist fəaliyyətində məşğul olur. Bəli, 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 mən bilirəm ki, burada yeri gəlir ki, Şahin bəy bu sualı məndən soruşsun. Ona görə mən narahatam ki, siz ona o imkanı vermərsiniz, özüm onun əvəzinə veririm. Ben de yine bir replika deyim ki, eğer ülkede normal demokratik mühit olsaydı, televizyalar muhalifetin yüzüne açık olsaydı, muhalifet liderinin halkla teması son derece məhdud olmasaydı, emin olun ki, ben mütləq daha çok keserdim sözünüzü. Ama okay. Demeli, indi necə dəyişə bilər bu vəziyyət? Bu vəziyyət necə dəyişə bilər ki, Azərbaycan müxalifəti seçkilərə qatıla bilər? Deməli, bunun bir neçə parametrləri var. Biri bundan ibarətdir ki, ən müxtəlif faktorlarla, indi onlara, səbəblərə girmək istəmirəm, bu beynəlxalq şərtlərdir mi dəyişdi, yoxsa bunlar özlərini biraz daha Belarusdan fərqli göstərmək istədilər mi, pullarını qarantiya almaq istədilər mi, hansısa müxtəlif səbəblərdən, özləri müəyyən bir xırda düzəlişlərə gedə bilərlər. Seçki məcəlləsi ilə bağlı, sərbəst toplaşma azadlığı ilə bağlı. Seçki sistemi ilə bağlı. Seçki sistemi ilə bağlı. Bunu hökumət özü bunu eləyə bilər. Mən söhbətin bir yerində haşiyə çıxıb Heydər Əliyevin vaxtını dedim və onu izah elədim bizim hörmətli, xüsusən gənc nəsil, o tarixi bilməyənlərə ki, o onun demokratikliyindən irəli gəlmirdi, dünya şərtləri ilə idi. İndi də dünya şərtlərini nəzərə alıb, İlham Əliyev də düşünə bilər ki, müəyyən bir, onsuz o qədər sıxmışam ki, müxalifəti, burada müəyyən bir qədər bir, belə deyək də, sərbəstləşmə ola bilər. Məsələn, mitinglər yenidən davam eləyə bilər, misal üçün. Axı, 19-cu ilə qədər olurdu. Müxalifətə parlamentdə yer verilə bilər. Prinsipcə, yer verilə bilər demək düzgün deyil. Yəni, parlamentdə müxalifətin səmsilçiliyinə dözmək olar. Demək, bu bir variantdır. Demək olar mı ki, proporsional seçki sistemi qəbul olunsa, cəbhə seçkide iştirak edəcək. Onu deməyə çalışıram. Deməli, bir faktor budur. Bir faktor budur ki, deməli, beynəlxalq dəyişən şərtlərə uyğun olaraq Azərbaycan hökuməti özü anlayır ki, bir şeyler dəyişmək lazımdır və başlayır özü hardansa. Məsələn, həmin bu siyasi partiyalar haqqında qanunu indi bizə görə qəbul edirlər, onu şamil eləmirlər. Misal üçün, media haqqında qanunda da belə edirlər də. İstəsələr bunu bundan istifadə edib bizim qeydiyyatımızı ləğv edə bilərlər, amma eləməyə də bilərlər, misal üçün. Sərbəst toplaşma azadlığı imkanı verə bilərlər. Məhbuslara gerçəkdən də amnistiya verə bilərlər. Onsa neçə millilə toplanıb, 2019-dan bəri heç bir toplu əf yoxdur. Deməli, orada xeyli resurs yaranıb İlham Əliyev, çünki imicini biraz düzəltsin. Çoxlu adam girov götürüb orada, indi onlardan 50-60 nəfəri, 53 nəfəri azad eləmişdi 2019-cu ilin 17 martında. Onları azad eləyə bilər, yəni bir hissəsi hökumətin atacağı addımlar. İkinci hissəsi isə xalqın özünün gəldiyi qənaət. Mən məsələn bunu da istisna eləmirəm ki, açığı. Deməli, biz onu çox tənqid edirik. Danışanlar, siyasətçilər, politologlar, jurnalistlər ki, bizim xalqımız həddindən artıq bu qlobal prosesləri çox izləyir, ölkənin daxilinə gətirib çıxarmaq olmur. Məsələn, hətta mən məsələn çox çalışıram ki, bu bölgələrdə olan sosial məsələləri daha çox diqqətə gətirim. Daş kəsəndə bu baş verdi, saatlıda su qiyamı belə oldu. Amma məsələn, bizim insanlarımız siz özünüz monitoring eləyə bilərsiniz. Ən çox baxılan söhbətlər nədir? Ukrayna ilə bağlı olan söhbətlərdir, eləmi? Geopolitik. Bəli, Türkiyə, Ukrayna, geopolitik xalqıq, amma bunun yaxşı tərəfi də var. Əslində, bilirsiniz, bu çox da böyük olmayan xalqların əksəriyyətində var. Onlar intuisiyayla hiss edirlər ki, bu dünyada bir şeylər dəyişməlidir ki, burada onun küləyi dəyişsin. Amma yəni, bizim taleyimiz öz əlimizdə deyil. Bəli, hardasa buna bənzər bir şeylər insanlar düşünür. Amma siz seçkidə iştirak eləsəz, həm də xalqı fəallığa bir növ təşviq eləmiş olmaz. Deməli, Ali xanım, xalqı evində oturub, onu vurgulayıram ki, bizim seçkidə iştirakımız nəticə olmalıdır, səbəb yox. Biz öz başına prosesə qatılmaq istəməyən, heç bir ümidi, inamı olmayan insanları biz
biz belə deyək də, qələbə üçün lazım olacaq səviyyədə səfərbər eləyə bilmərik. Biz partiya üzvlərini səfərbər. Prosesi siz yaratmalı deyilsiniz. Biz yaratmalıyıq, amma bir düzələn işin dalıcan getmək lazımdır. Əgər insan görürsə ki, qələbə belə deyək də, qələbə garantiyası yoxdursa mən getmirəm. Bir də bu da doğru da yanaşma deyil axı. Deyərəm mən sizə. Yəni sizcə məsələn Türkiyədə əhali düşünsəydi ki, o sandıqlarda məntəqələrin Azərbaycanda o ATƏT-in verdiyi rəy üzrə 58% saxtalaşdırılacaq. O seçkidən neçə faiz adam seçkiyə gedərdi? Gedərdi yoxsa yox? Türkiyə ilə Azərbaycanın bu ən azı seçki məsələsində müqayisə eləmək olmaz. İstənilən başqa dövlət deyin. Baxın, müqayisə eləmək olmaz. O ölkənin ötən əsrdən bu yana oturuşmuş bir seçki sistemi var və seçki saxtakarlığı kimi bir ehtimalın belə son seçkilərə demək onlarda ki, ancaq onlarda biraz yarandı. Orada yanaşma fərqlidir, Azərbaycanda fərqli. Azərbaycan harı ilə müqayisə eləmək olar? Venezuela ilə, Belarusla harı ilə müqayisə eləmək olar? Gəl, Azərbaycandan danışaq. Siz mənə imkan verin ki, mən fikrimi argumentləşdirim. Yəni, burada məqsəd ancaq sual vermək olmalı deyil. Mən bu cəmaata bu məsələnin izahatını çatdırmalıyam ki, bizim mövqeyimiz nədir? Mənim mövqeyimi bilmək istəmirsiniz Xalq Cəbhəsi sədrinin bu məsələlərlə bağlı. Məncə siz imkan verməməklə bağlı şikayət eləməzsiniz, bəy. Yəni, yox, mənim fikrim qurur. Konkretləşdirək də, hansı halda AXCP seçkilərə qatılacaq? Aha, deməli, siz əcazə verirsiniz, Ali xanım. Deməli, mən onu izah eləyirəm ki, insanlarda müəyyən seçki prosesinə ümid inam olmalıdır. Baxın, Venezuela Amerikanın laf yaxınlığında o boyda dəstək var. İldə 300 milyon dollara qədər vəsait ayrılır. Yer gəlmişən, burada bizə şər atırlar. Azərbaycan müxalifəti bir qəpi heç yerdən maliyyələşmə görməyib, görməyəcək də. Bizə bu lazım deyil. Amma Venezuelanı ABŞ maliyyələndirir. Venezuelada Maduro'nun keçirdiyi seçkiyə niyə baykot elədilər? Onlara bir ağıllı adam tapılmadı ki, sizin argumentləri həmin onlara təqdim eləsinlər ki, ged seçkiyə qatıl. Niyə qatılmadılar? Eləcə də başqa onlarla ölkə mən deyə bilərəm. Şəraitə baxılmalıdır. Sən açıq-aşkar görürsənsə ki, bu açıq-aşkar sadəcə notarius işi görəcək. Bu, özü üçün mandat əldə eləyib, səni də burada yalancı şahid eləyəcək, burada səni istifadə eləyəcək, manipulyasiya eləyəcək sənin iştirakını, sən o prosesə qatılmamalısan. Nə vaxt qatılmalısan? Bəli, o zaman ki, insanlar ümidləniblər. Nədənsə ümidləniblər? Ya sərbəst toplaşma azadlığının, misal üçün, belə deyək də, təmin olunmağından, yaxud da dünyada baş verənlərdən. Dünyadan hansısa bir mesajlar alıblar, ümidləniblər insanlar. İnsanlar hesab edirlər ki, bəli, biz də bu dəfə gedə bilərik, lazım olsa məntəqənin qabağında yatarıq, lazım olsa imkan vermərik və mitinglər keçirilən dövrdə seçki yenə saxtalaşdırılırdı. Tutaq ki, sərbəst toplaşmaq azadlığı təmin olundu. Amma bu seçkinin saxtalaşdırılmayacağı anlamına gəlir. Onu izah eləməyə çalışıram ki, o zaman ona görə gedirdi ki, proses var idi. İndi proses yoxdursa, mən 30 nəfərlə kafedə ad günü qeyd eləyə bilmirəmsə, mən bu 10 minlərlə insandan qarşısına məsuliyyət daşıyıram. Mən necə ona gedib deyə bilərəm ki, gəl mənim ardımca maşınından istifadə elə, resursundan istifadə elə, mən burada qalib gələcəm. O mənə dönüb deməzmi ki, sən çayxanada 30 nəfərlə iclas eləyə bilmirsən, bu hökumət bu imkanı vermir. Necə olacaq bu iş? O zaman biz seçkiyə qatılırdıq ki, biz meydanlarda 20 min, 30 min adamla miting eləyirdik. Biz 42 rayonda 2005-ci ildə miting eləmişik. O imkanlar yarananda biz təbii ki, yenə də meydanda olacaq. Yenə də seçkiyə gedəcək. Bəli, mən sizə onu deyirdim. Deyəsən, sizin eşitmədiniz. Onu izah eləyirdim ki, iki faktordan, Aliyyə xanım. İki faktordan asılıdır bu məsələ. Biri, beynəlxalq şərtlərin dəyişməsidir. Biri də insanların gözləntiləridir. İnsanların gözləntiləri bu günləri bunu artıq iqtisadiyyat elmi də başlayıb ciddi bir faktor kimi qəbul etmək. Hətta o obyektiv qanunlarla idarə olunan iqtisadiyyata belə təsir göstərir. İnsanların gözləntiləri. İnsanlarda gözlənti olsa ki, Azərbaycanda da biz hamılıqla səylərimizlə, baxın bizdə belə bir gözlənti var ki, hamımız aktivləşmişik, çıxacaq meydanlara, heç kim evinə getməyəcək, məntəqənin qabağında qalacaq, yaxşı içəri keçə bilməyəcək, amma məntəqənin qabağında qalacaq, o protokolu almasaq evə getməyəcək. Bu qənaət yarananda təbii ki, biz o seçki prosesində iştirak eləyəcəyik. Yox, əgər hamı bilirsə ki, nəticə nə olacaq? Sadəcə, məsələn, hansısa bizə abonentlik eləyən adam razı qalsın ki, siz getdiniz o seçkidə o məğlubiyyəti etiraf eləyib, İlham Əliyevi xoşbəxt elədiniz ki, bax, qatıldı seçkiyə və məğlub oldu. Buna görə biz seçkiyə qatıla bilmərik. Buna görə biz seçkiyə qatıla bilmərik. Bir halda ki, o notarius olacaqsa, biz o notarius olan seçkiyə qatıla bilmərik. Tamam, tamam. Biz o seçkiyə qatılacaq ki, onun nəticəsini əvvəlcədən bilmək olmayacaq.